Sual verir ki, ahirətdə tərəzi ağırlaşdıran zikir hansıdır və əməllər hansıdır? Yəni, əməllər çoxdur. Zikir barəsində Buxarıda gələn hədisdə Subhanallah-ı-Azim, Subhanallahi və bihamdihi hədisidir. Bu hədisdə gəlir ki, dildə yüngül, tərəzidə ağır və Allaha sevimli iki kəlmə vardır ki, Subhanallah-ı-Azim, Subhanallahi və bihamdihi zikridir. Və o ki, qaldı, yəni ən ağır gələn əməllər fərzlərdir. Fərzlər, yəni insanı Allaha ən çox yaxınlaşdıran əməllər fərzlər. Necə ki, ilahi hədisdə Allah-u Teala buyurur ki, qulumu mənə ən çox yaxınlaşdıran, mənə ən sevimli olan fərz etdiyim ibadətlərdir. Amma sonra isə nafilələr gəlir. Sonra nafilə ibadətlər gəlir. Və buyurur ki, وَلَا يَزَلُ يَتَقَرَّبُ اِلَيِّ بِالنَّوَافِلِ حَتَّى اُحِبَّ. Mən nafilə ibadətlərlə mənə tərəf yaxınlaşmaqda davam edərsə, nəhayət mən onu sevərəm. فَاِذَا أَحْبَبْتُهُ كُنْتُ سَمْعَهُ الَّذِي يَسْمَعُ بِهِ وَبَصَرَهُ الَّذِي يُبْصِرُ بِهِ. Əgər mən onu sevdimsə, eşidən qulağı, görən gözü, tutan əli və yeriyən ayağı olaram. Yəni, bu hədisin bu yerinə diqqət yetirsək, alimlərdən biri çox gözəl, yəni fayda çıxarır. Demək, hədisdə nə gəlir? Allah Teala buyurur ki, nafilə ibadətlərlə mənə yaxınlaşmaqda davam edərsə, mən onu sevərəm və sevdimsə, onun görən gözü, eşidən qulağı olaram. Bu nə deməkdir? Yəni, artıq Allah Teala, yəni o insanın gözünü, qulağını, əlini və ayağını qoruyur. Yəni, artıq o insan o orqanları ilə, yəni, harama baxmır. Harama baxmır və haram dinləmir, haram yerə getmir və yaxud da haram işlər görmür. Buradan çıxarılan fayda nədir? Əgər bir insan, yəni gözünü haramdan çevirə bilmirsə və yaxud da haram dinləməkdən çəkinə bilmirsə və o insanın nafilə ibadətlərində problem var. Nafilə ibadətlərində, əgər açıq aydın hədis onu bildirir ki, وَلَا يَزَلُ يَتَقَرَّبُ اِلَيَّ بِالنَّوَافِلِ. Nafilə ibadətlərlə mənə tərəf yaxınlaşmaqda davam edərsə, yəni davamlı şəkildə o nafilə ibadətlərini insan edərsə, vəd nədir? Vəd insanın gözünün, qulağının qorunmasıdır. Yox, əgər hələ insan gözünü haramdan çevirə bilmirsə, bilsin ki, yəni onun hələ ibadətlərində problem vardır.